Mustafa, hər birinizi salamlayıram, baxırsınız, dəyərləndirirsiniz, çox sağ olun, minnətdarlığımı bildirirəm. Öz dəyərli fikirlərinizi də hər zaman kommentarilə yazırsınız, bildirirsiniz, mən də bacardıqlarımdan cavablandırıram sizi. Bunu rayonların birindən bir yaxın yoldaş dostumuz məni qaban göndərib, çöl qabanı göndərib, yəni buradan da çox sağ olun, minnətdarlığımı bildirirəm, Anar qardaşımızdır. Və demirəm hansı rayondan, yəni əsasən bu indi ov yerləri olan yerdən göndərilib. Onu da deyim ki, əsasən deməli bu qaban vırılır deməli 4 ovçıya, bu da indi ov sezonudur. Deməli 4 ovçıya bir qaban lisenziya ilə alınır, vırılır, yəni icazəsi vardır bunun. Biz də indi bu qabandan deməli hazırlamaq istədiyimiz əsasən qaban kebabı hazırlayacağım. Sonra indi növbəti videolarda növbəti başqa cür yeməklər inşallah göstərəcəyəm sizə. Deməli ilk öncə deməli bu qabanı necə eləyəcəyik biz? Birincidən deməli üzü bir balaca bunun deməli ütürük, ütməsəydi olar, nazik soymaq da olar bu hissəsini. Şun çünki soylanda çöl heyvanıdır. İstərsimiz tükü biraz qalır üstündə də, xırda tüklər qala bilir üstündə. Ondan sonra deməli bu doğranılır 10%-li alma sirkəsində. Deməli bu alma sirkəsində deməli 100 qram almanı 1 litr suva qatılır. Deməli 500 qramlığı 5 litr suva. Onun içində də bunu saxlayırıq hardasa 4-5 saat. O deməli həm onun qanlı suyunu çıxardır, amma çox xırda qısoqlar eləmirik. Böyük qısoqlar eləyir ki, iyini götürür. Çünki hər bir ov heyvanının özünə məxsus öz iyi vardır. Yəni o biraz onun iyini götürür, biraz da qanını götürür. Bu ilə də nöş yandırıram, yandırmamaq olar. Sadəcə olaraq o gözə görünməz bir gözə xırda tüklər ola bilir üstündə. Yandırırıq ki, daha təmiz olsun ki, yiyəndə görünmür.
Sonra deməli bu 3-4 saat qalacaq bu cürünə. Bu yaxşı olar ki, hər yarım saatdan bir, bir saatdan bir bu cürünə tərpilmək lazımdır ki, yəni ət o qanlı su içində yığılandan sonra onu sıxanda buraxıb, yenə də o sirkəli suyu çəkir canını. Bu cürünə eləmək lazımdır. Buna yaxşı olar ki, qırmızı istiot vuraq. Çünki qara istiot vursaq, bu biraz çöl qabanı rəngi qırmızı olur, qaraldacaq onu. Onun üçün yaxşıdır ki, duz bir qaşıq qırmızı istiot qatsaq və silir. 5 qaşıq duzu. Bir dənə də alma. Yaxşı-yaxşı qurdalayırıq ki, bu duzu istiyotu alma soğan. Ətə yaxşı-yaxşı yerisin. Ustadım, mənə bu yaxşı olar ki, 2 sutka qalsın. 3 gündə saxlamaq olar, problem yoxdur, amma xalada nə idi də, soyuducuda qalmalıdır. Bir də onu da məsələn xatırladım ki, deməli mən bunu qatdım. Alma sirkəsi, 10%-də alma sirkəsi. Deməli 1 litr suya təqribi 100 qram qatılır. O çünki bunları nöş deyirəm, bir də görsən ki, məsələn video qoyuram, təzədən sualı verirlər ki, bunu necə elədim. Yəni 10 dəqiqəli video 1 dəqiqəyə tez-tez yığa-yığa baxanlar olur, sonra təzədən suallar verir. Onun üçün deyirəm ki, deməli o suya 5 litr suya yarım litr alma sirkəsi vurulur, duz, diyot zövqə görə, soğan, ondan sonra da alma və yaxud da heyvə, la zövqə görə vurulur. Ondan sonra xalada nidə qalır, haradasa 2-3 gün saxlamaq olar. Biz indi, mən prosta da indi bunu 2 gün saxlamıram, indi vururam, əsas odur ki, ücə göstərəm də, yəni ki, necə olur. O belə, yəni bu
kebabın qaban kebabının yani bir neçə cür növləri vardı. İndi hal-hazırda birini göstərdim. İndi növbəti inşallah çəkilişlərdə də bir başqa cür versiyalarını göstərəcəyəm. Çok bir daha çok iyi. Çördünüz, kulağı çördünüz, kimmiş? Yer üzme almıştım. Burada indi orada komentarda yazanlardan olur da bu kaban ara, toğuk ara. Posta indi namaz kılanlar, vallahi hamının namaz kılanlar. Namazın kabul edilsin. Kustolar da ondan yemir diye kutuları da bir atmışır yanına. Yer büzme almış. Yer büzməyim dostlar. Siz de eləyin, baxın, abunə olun, like eləyin, yeni-yeni fikirlər bizi yazın komentarda, mən də cavablandıracağım inşallah. Burada deməli bu kebabın özündə indi bir balaca bəklik vardı. Onun da səbəb oldu ki, mən bugün doğrayıb, bugün bastırma eləmişəm. Lap yaxşı olar ki, bunu 2 gün, 3 gün qabaq bastırma olsun, qaldı indi səhərin gözündə saxlanılsın. Ondan sonra siz de pişirin, nuşu canlıqla yiyin. Şimdi yatçıvənlərə gəstiyər sizə, Xanım Mətbəxtə kanalına abunə ola bilərsiniz. Yeni-yeni videolarımız gələcək inşallah. Yer büzməm, görüşərik.